Üç grup insanlarla üç cür rəftar elə. Üç grup insanlarla üç cür rəftar elə. Bu ayet cami ayelerden biridir. Peygamber etrafında üç grup insanlar görürsən. Üç grupdursa üç şəkildə onlarla rəftar elə. Bəzi vaxtlar bizim bir dənə metodumuz var. Hamı onu tətbiq edirik. Yox. Bölmək lazımdır insanları. Hamı ilə eyni cür davranmırlar. Ruhlar fərqlidir. Mən hərdən dostlara deyirəm, deyirəm, hər bir insan sanki başqa bir dünyadır. Hamı eyni üzü baxmıyor. Adam var, o üç söz deyərsən, sözü sərt deyərsən, hidayət olar. Adam var, sözü məhəbbət, sevgi ilə deyərsən, hidayət olar. Adam var, küsərsən, ondan hidayət olar. Adam var, onu çətin, o anda bağrıva sıxsan, hidayət olar. Adam var, ona qəzəblənsən, hidayət olar. Müxtəlifdir insanlar. Bir dənə metodumuz var, hamı mənə uyğunlaşmalıdır. Belə yaşamaq olmaz. Ego mərkəzli yaşayış deyirlər, elə hər şey mənə uyğunlaşsın. Hamı mən istədiyim kimi olsun, mənə uyğunlaşır. Xeyr, insan qarşılıqlı olmalıdır bunları. Üç qrup insanların özbözü. Xuzilaf, birinci qrup insanlar, Peyğəmbər. O insanlardır ki, səndən düşmənçilik eləyir. Pisliyi üçün çalışır. Bədrəftardırlar. Bu hissə, yəni şəxsi intriqalardan ibarətdir. Bir qrup insanlar var, onlarla bu cür nə rəftar elə. İkinci qrup insanlar səni sevir, sənə üçün çalışır, əlindən gələn az çox edir. Üçüncü qrup insanlar nə düşmənçilik edir, nə dostluq edir. Amma cahildirlər, nadandırlar. Üç qrup insanlar, bu üç qrupla fərqli rəftar elə. Birinci qrup, hansı qrup idi o? Sənlə düşmənçilik edənlər, pisliyin üçün çalışanlar. Bəd rəftar olanlar. İndi bunu gətirin ailə münasibətlərinə. Dostlar bir digərin ünsiyyətinə. Bəzi vaxtlar görürsən, dost adama zülüm eləyir. Pislik eləyir. İş yoldaşları, kollega olan içində görürsən, bir nəfər çıxır. Bu cür insanlarınca davranım. Deyir, xuzil əf. Çalış əf etməklə onlarla davran. Əff eləməklə. Əff elə, intiqam alma. Neki intiqam alma, kini qəlbindən çıxardı. Neki intiqam alma, kini qəlbindən çıxardı. Bəli, bir qrup insanlar istisnadır. Onlar bəşəriyyətə qənim keçsən insanlardır. Onlara əff eləsən, islah olmazlar. Misal, onları qoyduq kənara. Amma bir qrup insanlara onlara əff eləsən, hidayət olarlar, valla. Deyişlərlər. Onların ruhu deyişlər, halı deyişər, əhval deyişər. Bunu gətirin ailə münasibətlərinə, dostlar bir digərin ünsiyyətinə. Hələ hər sənə pisliyi yeniləri kes, at, uzaqlaşdır, olmaz. Hər sənə biraz çəp baxanı onu at geçsin, olmaz. Xuzil əf, əf eləməyə bacar. İntiqam alma. Kini qəlbindən çıxart. Özə deyil, xuzil əf, xuz kəlməsi əhrəbdində tut. Tutmağa deyirlər. Sanki Allah əfi bir insana bənzədir, o qaçan insana. Qaçır sanki səndən. Deyil, xuzil əf, tut onu. Əffi qaçan bir insana bənzədir. Allah ima edir, mesaj verir bizə ki, əff eləmək asan bir şey deyil. Yanında deyil ki, sözü deyəsən, qaçır səndən, gəl tutmalısan onu, əziyyət çəkməlisən, tutmalısan onu. Özü xuzil əff, ərəb dilində xuz kəlməsi tut, saxla. Tutdun, buraxdın, əlindən getdi, yox. Tut onu, saxla. Nə mənada? Bəzi vaxtlar insan bir nəfəri əff eləyir, sabah başına vurur. Bu xuzil əf deyil, əffi tutub saxlamadı. Əff elədi, amma sonradan da belə başına vurdu, kaş onu çəff eləməyirdi. Hə? Ay, gecə namazı qılanlar gündə 300 dəfə deyirsiniz. Hə? Əl-əf, əl-əf, əl-əf. Allah, məndən intiqam alma. Mənə bağışla. İlahi, məni ilə bağışla ki, bir də o günah eləməyim. İlahi, mənə bağışlayandan sonra mənim əlimdən tut. Əl-əf, əl-əf, əl-əf. Nə gözəldir. İnsan gecənin bir aləmi qalxa əl-əf deyə həyətən. İnsan bu dünyaya gələ gecələrinin hamısını yata uduzdu. Gecə namazı olmadan yaşamaq çox təəssüf olsun. Gecə ibadəti olmadan yaşamaq mı olar? Usikum və nəfsi, həm özü, sizə tövsiyəm özümə. Gecə ibadətlərindən möhkəm tutun.